Öncelikle davete göre teşekkür ederim. Sizi ve bizim izleyicilerimizi selamlıyorum. Birinci ondan danışmak lazımdı ki Ukrayna'nın eks hücumları Gərbdən gözlənilən qədər, yəni Gərb arzu etdiyi qədər deyil. Eks hücumlar biraz Zelenski özü de qeyd etdiyi kimi sürəti azdı. Və əslində Zelenskinin bu fikirlərini səsləndirməsi onun Gərb tərəfdaşlarının məhz Ukraynanın apardığı əks hücum əməliyyatlarının sürətindən narahat olması ilə bağlı iradlarından sonra səslənib. Və siz hatırlayırsınızsa artıq 2 aydan çoxdur, yəni hətta biraz da daha çox, hətta biraz üçüncü ay belə deyək ki, əks hücumlarla bağlı kampaniyalar aparılır, əks hücumlar getməlidir, başlamalıdır. Amma bu əks hücumlar elə hissələrdə gedir ki, o hissələr ümumilikdə prosesə çox güclü təsir etmir və ən əsası da onlar çox ləng gedir. Aydın məsələdir ki, müharibəni şərtləndirən, bunun hamısının əsası müharibənin şərtlərindədir. Birinci ona görə ki, əsgərlər belə deyək də mənəvi olaraq yorulublar hər iki tərəfdən. Rusiya hakimiyyəti inadına Ukraynada müharibəni aparır və Ukraynadakı müharibə üzərindən həm də kənarda, yəni bu müharibəyə təsir göstərə biləcək başqa üsullara əl atır. Məsələn, yaxın yerlərdə, dənizdə taktik nüvə silahını istifadə eləyə bilər, paralel ola bilər, güya Ukraynada bu silahdan istifadə oluna bilər və s. kimi belə bir fikirlər səslənir. Amma həm də paralel olaraq bunlara həm də NATO tərəfi cavab verir ki, çünki Ukraynanın yerləşdiyi ərazilərin hamısı NATO-nun üzvü olan ölkələrdən bir neçəsi yerləşir və bu o deməkdir ki, orada nüvə silahı istifadə etmək onların vətəndaşlarına dövlət təhlükəsizliyinə də sərhəd hədədir. Bu halda isə NATO nizamnaməsinin 5-ci bəndi işə düşə bilər. 5-ci bənd hər hansı bir NATO üzvünün təhlükəsizliyinə hədə yaranarsa, hətta qonşularda belə NATO prosesə girməlidir. Yəni qarşılıqlı belə bir məsələ gedir. Amma